Əvvəla onu qeyd edelim ki, Paşinyanın bu mətbuat konferansında verdiyi ifadələr bir daha onu göstərdi ki, Ermənistanın rəhbərliyi sülhə getmək, sülh danışığında belə deyək də, sapadaşlıq etməklə məşğuldur. Yəni, qarşılıqlı ittihamlar irəli sürməklə danışıqları uzatmaq və bu danışıqlar uzanarsa Ermənistanı daha çox silahlanmaya rəvac verəcəkdir. Baxın, əgər Ermənistan sülhə getmək istəyirsə, niyə silahlanır? Yəni, ilk baxışda belə bir məntiq var, hər bir dövlət özünü qorumaq üçün silahlanmalıdır. Amma bugün Ermənistan kimi agresiv, işğalçı bir dövləti silahlanması nəyə hesablanır? Bildiyiniz kimi, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi var. Bu 4 qətnamədə Ermənistan işğalçı dövlət kimi tanınır. Ermənistan Azərbaycanın 4 kəndini hazırda işğal altında saxlayır. Yəni, belə olan təqdirdə Ermənistanı yenidən silahlandırmaq və buna rəvac vermək, həvəsləndirmək, buna dəstək vermək birbaşa Cənubi Qafqazda gərginliyə hesablanır. Yəni, Azərbaycanla Ermənistan arasında sülh sazişinə mane olmağa hesablanır. İkinci, Paşinyan açıq şəkildə bəyan elədi ki, Azərbaycan ərazisi konstitusiyasında Ermənistana qarşı iddialı məqamlar var. Birincisi, Azərbaycan öz müstəqillik bəyannaməsində qeyd edir ki, 1918-ci Xalq Cümhuriyyətinin varisiyik. Yəni, bu sırf siyasi bir sənəddir. Yəni, burada qonşuların ərazisində iddialı məqamlar qeyd edilmir. Amma bunun bir başqa bir tərəfi var da. Yəni, məsələ burasında ki, Ermənistan açıq şəkildə, erməni cəmiyyətində açıq şəkildə Azərbaycana qarşı idealı məqamlar var. Baxın, erməni ideologiyasından dənizdən dənizə böyük bir Ermənistan yaratmaq ideologiyası var və cəmiyyət də buna köklənir. Bu, Azərbaycan torpaqları hesabına əldə edilməlidir və unutmayaq ki, Paşinyan bir daha öz mətbuat konferansında bəyan elədi ki, 18-ci ildə Xalq Cümhuriyyətinin varisi kimi Azərbaycan hansı torpaqları, tarixi torpaqlarına iddialı irəli sürür. Əslində, Dolayısınlar Paşinyan bir daha onu qeyd elədi ki, Ermənistan Azərbaycanın bu tarixi ərazisini işğal eləyib, yəni zəbt eləyib. Yəni, onu qeyd eləyək ki, 1918-ci ildə Azərbaycan 114 min kvadrat kilometr ərazisi olubdur və SSR-yə daxil olandan sonra Azərbaycanın xalqın iradəsi olmadan Azərbaycan torpaqları ermənilərə hədiyə olunubdur. Yəni, bu torpaqların ermənilərə hədiyə olunması heç bir hüquqa əsası olmuyor. Məsələnin, mən bu başqa bir siyasi tərəfini qoymaq istəyirəm. Bugün reallıq nədən ibarətdir? Faktiki olaraq Azərbaycan 44 günlük vətən savaşından sonra de-facto Ermənistanla problemini həll edib. Məsələnin de-yuri həlli üçün mütləq şəkildə sülh sazişinə getməlidir. Bəli, sülh sazişinə getmək üçün əsas şərtlər var ki, Ermənistan bu öhdəlikləri yerinə yetirməli. Təəssüflər olsun ki, Ermənistan nə 10 noyabr sazişinin müddələrinin heç birini könüllü olaraq icra eləmədi, nə də Azərbaycan tərəfinin qələbədən sonra təklif elədiyi 5 prinsip sülh sazişinə qəbul eləmir və hər dəfə bu danışıqları tormuzlaşdırmaqdan məşğuldur və vaxt udmaq məqsədi daşıyır və bu vaxtı əvəzi yerini silahlanmayla doldurmaq istəyir. Və məqsəd nədir? Məqsəd yenidən Azərbaycana hərbi təcavüz etmək və yenidən Azərbaycana hərbi cəhətdən təzyiq etmək anlam yaradır. Fikir verirsiniz də, son vaxtlar atəşkəs pozulur və atəşkəsin pozulması nəyə hesablanır? Yəni, sərhəddə gərginlik yaratmaq və bu gərginliyin fonunda onu himayə edən dövlətlərdən daha çox dəstək almaq məqamı yaradır. Hesab edilən Paşinyanın bu cürə yeni mətbuat konferansında çıxışı avanturiyadır, yəni sülhə mani olmaq anlamı yaradır.